Sənubi Qafqazda Rusiyanın əsrası demək olar ki, bitməyə üzədir. Böyük ehtimalla Rusiyanın bu regiondakı gələcək taleyini Ukrayna müharibəsinin ilkin nəticələri müəyyən edəcək. Əgər Rusiya Ukrayna müharibəsində duruş gətirə bilərsə, Kremlinin Cənubi Qafqazdan çıxarılması prosesdə ləngicəcə ancaq indiki situasiyada Ukrayna səvaşında addım-addım məğlubiyyətə doğru irəliləyən Rusiyanın təzrizən regiondan göndərilməsi qaçılmaz xarakter daşıya bilər. Hazırda Rusiyanın Cənubi Qafqazda cəmisi iki dayaq məntəqəsi mövcuddur. Onlardan biri isə Azərbaycanın Xan Kəndi və ətraf bölgəsidir. Kreml bu bölgədə Rusiya sükməramlarının müvəqqəti də olsa yerləşdirməyə nail olub. Ancaq Rus sükməramlarının Azərbaycan arasında 2025-ci ilindən sonra duruş gətirə biləcəyi də inandırıcı görünmür. Məsələ ondadır ki, rəsmi Bakı Rus sükməramlarının Azərbaycan arasında qalmasından məmnun olmadığını qətiyən gizlətmir. Ona görə də artıq indidən ehtimal etmək olar ki, Azərbaycanın siyasi rəhbərliyi Rus sükməramları Xankəndi və ətraf bölgədə Dislokasiya müddətini uzatmayacaq və Rəsmibaşı hazırda bu prosesə intensiv şəkildə hazırlaşmağa başlayıb. Bu baxımdan Azərbaycanın Laçın yolu üzərində nəzarət buraxılış məntəqəsi qurması böyük əhəmiyyət daşıyır. Çünki bu addımın atılmasından sonra Xankəndi və ətraf bölgədəki erməni separatçı terrorçularla yanaşı rus türkməmləri də Azərbaycanın tam nəzarəti altına düşüblər. Ən əsası da bu nəzarət prosesinin yaxın vaxtlarda erməni separatçı terrorçuları Azərbaycan hüquq-mühafizə orqanlarına təhsilim olmaq məcburiyyətinə buraxacağı qətiyən şübhə doğurmur və müəyyən müqavimət səhətlərinə baxmayaraq bunun ilkin əlamətləri artıq nəzərə çarpar. Hər halda erməni separatçı terrorçular artıq əvvəlki kimi sərbəst deyillər. Onlara Ermənistan istiqamətindən dəstək demək olar ki minimum həddə çatır. Rəsmi İrəvanın ənənəvi dəstəyinin bloklandığı bir şəraitdəsə erməni separatçı terrorçularının bölgədə uzun müddət təb gətirə biləcəzləri qətiyan inandırıcı deyil və bu önəmli məqam bölgədə yaşayan erməni azlığın Azərbaycan cəmiyyətinə Rentiqrasi prosesinin növbəti mərhələsində əsas istiqamətlərini təyin etmiş olacaq. Məsələ ondadır ki, Araik Artunyyan və onun separatçı terrorçu dəstəsi təslim olduqda və ya zərərsizləşdirildikdən sonra Xan kəndi və ətraf bölgəndə Erməni halısı Rəsmibəş qarşısında birbaşa dialoqa əncal aradan qaldırılmış olacaq. Rəsmibəş hazırda bu prosesi planlı şəkildə hazırladığını qətiyyən gizlətmir. Azərbaycan prezidenti İlham Əliyevin Erməni separatçı terrorçuları könüllü təslim olacaqları təqdirdə onların barəsində amnestiya variantına baxıla biləcəyinə Ehyan vurması hazırlık prosesinin Yetişməşmaq üzrə olduğunu biruza verir. Ancaq Rusun mərammlarının himayəsində arxaın olan Erməni separatçı terrorçuları müqavimət göstərməklə davam edərləsə bu halda Azərbaycan ordusu onları zərəsizləşdirməsin hərəkətə keçəcək. Azərbaycan prezidenti İlham Əliyevin bu barədə verdiyi mesaj hər hansı güzəştün olmayacağını təsdiqləyir. Çünki prezident İlham Əliyev Azərbaycan ordusunun istənilən ərazidə antiterror əməliyyatı keçirmə imkanında olduğunu sərchəkildə vurğulamışdır. Bununla da Erməni separatçı terrorçulara Rusun mərammlarına boşuna güvənməyin, onlar fayda verməyə zəinə eyham vurmuşdur. Təbii ki, bütün bunlar Erməni separatçı terrorçuları üçün ayrılmış zamanın o qədər də çox olmadığını göstərir. Hətta hesab etmək olar ki, həmin zaman artıq sona çatmaq üzrədir. Əgər yaxın vaxtlarda könüllü şəkildə təslim olmasalar, onlar terror əməliyyatı ilə zərərsizləşdiriləcəklər. Nəticədə Rəssimbacı ilə Erməni saçınlər arasında dialoqun başlanması və qısa müddətdə reinteqrasiya mərhələsinə keçməsi qarşısında heç bir əngəl qalmayacaq. Üstəlik bu prosesin eyni zamanda rusun məranlarının Azərbaycan ərazisindən çıxarılması da şərtləndiriləcək. Çünki Xankəndi və ətraf bölgənin Azərbaycan cəmiyyətinə reinteqrasiyası başladıqdan sonra rus məlumatların regionda ümumiyyətlə hər hansı ehtiyac qalmayacaq. Əksinə rus məranları Azərbaycandan çıxarılması və Xankəndi və ətraf bölgədə sabitlik üçün müsbət şərait yetişmiş olacaq. Onda qeyd etmək lazımdır ki, Xan kəndi və ətraf bölgədəki erməni separatçı terrorçular üçün Ermənistandan dəstək qapısının açılə biləcəyi də qətiyan real deyil, çünki hazırda rəsmi İrəvan Ermənistanın mövcudluğunu qorumaq məcburiyyətində qalıb. Ona görə də rəsmi İrəvan Azərbaycanın tələbləri qarşısında tamamilə aciz vəziyyətdədir və bu bölgədə erməni terrorizmini zəifləsdirəşdirməsi prosesində önəmli məqamdır.